Müəllimlər üçün Excel təlimlərimiz çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş geldiniz. Bu video ərzində biz sizinlə birlikdə şagirdlərin cinsiyyətə görə təsnifatını apararıq. Bu təbii ki, fənn müəllimlərinə bir o qədər lazım olan bir şey deyil, amma sinif rəhbərləri bu məsələ ilə çox tez-tez rastlaşacaqlar və mən bu gün sizə öyrətməyə çalışacağam ki, Excel cədvəlimiz necə şagirdləri qız və oğlan olmaqla qruplara ayırə bilər və burada biz bir daha nəyin əhəmiyyətini görəcəyik. Gəlin başlayaq, görək nəyin əhəmiyyətini sizin görməyinizi istəyirdim. Baxın, mən bura bir siyahı gətirəcəm. Məsəl üçün burada bir sinif var. Bunun siyahısını götürək burdan. Bu şəkildə Ctrl C və burdan şablona gətirək bu siyahımızı 30 duraq şablonda. Gözəl və onun biraz böyüdək, biraz daha böyüdək ə görə. Bu oldu şablonun içində. İndi problem nədir? Əsas məsələyə gəldik. Mən keçən dəfə e, dataların qəbulunu deyəndə, yəni birinci videoda danışanda, siz orada formun qurulmasına fikir verdiniz. Sizə mən sizə demişdim ki, ə forumda şagirdə forma verəndə bütün dataları almaq lazımdır. Yəni lazım olar olmaz deməyin, bütün dataları alın. Yəni nəzər ki WhatsApp nömrələrini alırsınız, eləcə də qoyun qadınlar və kişidlər bunu bildirsinlər. Və eləcə də siniflərini bildirsinlər. Çünki sonra sizin oradan filtrleyib götürməyə datanız olacaq. Məsəl üçün Excel necə qərar verəcək ki, məsəl üçün Tərlan ə, belə deyək də oğlandı və ya əsmər qızdır. Excel buna necə qərar verir? Təbii ki, Excelin burada köməkçi datası olur. O köməkçi dataya baxıb bunu eləyir. Mən burada insert vurdum və bu hissəni boşaltdıq və olmadığı üçün bizdə o data. Biz bu dataları əylənlə bura daxil eləyəcək. Və bir dəqiqə burada biz bunu birləşdirməyə çalışırıq. Bəli. Burada yazılır ki, q drop k. Yəni qadın mı, kişi mi? Yəni buna qərar veririk. Məsələn test-tez yaza-yaza gedək. Tərlandısa k dedik, əsmərdirsə deməli g dedik. Burada gök k problemi olacaq təbii ki. Bəs onu düzəldək. <coughs> Belə. A indi k-ni götürək, kimdə kdirsə verək. Məsələn Cahiddi, sonra Mövlandı, sonra bu kimdir? Mən görmədim. Tunardı. Vera, bura da verdik. Emin, Aqil, Nihat, Fatimə, 7 İlkin, Tunar, digər Tunar, Əli, daha 7 Tunar, Sadiq, Nihat, Çənan və bu qını da bu dəfə kopyaladıq, qalanlarına da q verdik, verdik verdik. Təbii ki, e, datalar riqizeldə gəlməyəndə, yəni şairdən bunu soruşmayanda belə olur. Yəni siz bunu seçirsiz. Və bu sizin gözünüzü ağrıdırsa və ya məni olursa, bu sadəcə sağ deyim mərup, haid elə bilərsiniz. Amma mən halalı haid eləmirəm, çünki bununla işim var. İndi burada başlayıram bu hissə var, şair siyasəti. Bunun aşağısından başlayıram özümçün yazmağa. Deyirəm ki, məsəl üçün yazıram qızlar. Deyirəm yazaq belə. Deməli yazaq ki qızlar. İki nöqtəmizi qoyaq və altından da yazaq ki kontrol CV də eləyə bilərəm elə oğlanlar da yaza bilərəm. Yazdım ki oğlanlar bu şəkildə enter. İndi bu qızlar oğlanlar ə, sətirlərini birdə home gəldik, keçirdik bu tərəfə. Çünki burada daha maraqlı görünür ində və ya bu tərəfə də keçid edə bilərsiz. Yəni tam tərsdə mümkündür. Buraya da ata bilərsiz. İndi bu xanada isə <coughs> baxın eyni xana üçün diləmək olmaz, çünki eyni bir xana yalnız bir növ data qəbul edir. Digər xanada isə, yəni qonşu xanada isə artıq mən burada sayma aparmalıyam ki, kimlər qadındır, kimlər kişidir. Bunun üçün bərabərlik işarəsini yenə qoyduq. Bizim bir də maraqlı funksiyamız var, count if. Burdadır. Dey, burada count if. Tabı basdıq. Kod deyir ki, saymanı harda aparacağam? Gəlirəm burdan bura qədər olan ərazini seçirəm, deyirəm ki, bu əraziyə baxarsam. Ondan sonra vergülünü qoyuruq, deyir ki, nəyə baxıram. Ondan sonra dırnaq içərisin işarəsinin içində, içində "k" hərfinı yazıram. Yəni ki, nəyə sayarsan, oğlanları sayarsan, yəni "k" hərflərini sayarsan, deyə mötərizəsini bağlayıram, enter vururam, deyir ki, 15 dənə oğlan var. İndi bu kopyalayıdıq bu kodu eyni şəkildə control C, esci vurduq. Geldik aşağı hissəyə, eyni şəkildə həmin kodu yazırıq. Sadəcə nə dəyişir? Aralıq dəyişir. Ola bilər ki, bir çox şey dəyişir. Bir də baxaq. Aralığı dəyişəyəm. Əsas o aralıq söhbətində var problemimiz. Deməli, aralıq əslində dəyişmir. Mən üzr istəyirəm. Səhvən aralıqda dəyişmək istəyirəm. Aralıq həmin aralıqdır. Sadəcə burada baxırıq nəyə? Q qəhrəflərinə, yəni qızların sayına. Enter dedik və qızların sayı isə 5 oldu. Doğrudan da elədir. Yəni 20 nəfərdirsə 15-i Oğlanlı 5-i qızdır. Sonra yenə deyirəm. Əgər bu iki sütun sizi narahat edirsə, sağ düyməni vurub bunları sadəcə olaraq xayd edə bilərsiniz. Heç bir şey dəyişməyəcək. Yəni bunlar burada qalacaqlar. Oğlanların və qızların sayını da təyin etmiş olursunuz. Və <coughs> ümiyyətlə bu Excel-i kopyalayanda, gözəlim bu səhifəsini belə deyək, kopyalayıb başqa yerə aparanda çalışın ki, bu da öz içində getsin. Yəni bunu bura qədər yox və bura qədər kopyalayın ki, yəni bu da bunun içində getsın yeni səhifədə də sizin işinizə yarasın. Və belə gözəl və qısa bir video oğlanları və qızların sayını hesablanması üçün diqqətinizə təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik